Rivayətlərdə var o şəxslər ki, Əhl-i-Beyt əleyhissalam barəsində danışırlar. Mələklər gələrlər, həmən o şəxslərin yerlərin ziyarət eləyərlər. Həmən o yerlər ki, o yerlərdə Əhl-i-Beyt əleyhissalam barəsində danışıblar. Mən bir rivayətdə oxumuşam, səhv eləmirəmsə İbn Abbasdandır. Bəzi insanlar yığılışarlar bir məkana, Əhl-i-Beyt əleyhissalam barəsində danışarlar. Moizələri bitəndən sonra hər kəs çıxar gedər öz evinə. Bir dəstə mələklər gələrlər, ziyarət eləyərlər. Həmən o şəxslərin məkanın, o məkanın ki, orada Əhl-i-Beyt əleyhissalam barəsində danışıblar. Mələklər gələrlər, o məkanı ziyarət eləyərlər. Mələklər ziyarət eləyəndən sonra qayıdarlar ərşə. Ərşdəki mələklər qayıdarlar bu yerdən gedən mələklərə deyərlər ki, sizdən nə gözəl belə ətri gəlir. Hardan gəlirsiniz belə? Bu ətri kim vurdu sizə? Mələklər qayıdarlar deyərlər ki, bu ətir bizim öz ətrimizin iyi deyil. Sual eləyərlər ərşdəki mələklər ki, bəs bu gözəl ətri necədir? Necə sizdən gəlir? Mələklər deyərlər ki, biz o yerə gedmişdik ki, orada Əhl-i-Beyt əleyhissalam barəsində danışırdılar, orada Peyğəmbərdən danışırdılar, orada imamdan danışırdılar. Biz həmən şəxslərin, məkanların ziyarət eləməkliyə gedmişdik. Həmən bu ətri onların idi ki, Allah onların o ətrinin iyindən bizə də verdi.